Növbəti dayanacağımız Aleksandr Plaz oldu. Sonra isə Rotes Rathaus'daki Milad bazarına keçdik. Bu Berlinin ən böyük və ən məşhur Milad bazarlarından biridir. Bura uşaqlar üçün maraqlı idi. Karusellərə mindilər. Kartof çipsisi, pambıq, Milad bazarının məşhur karamelize edilmiş badamından aldıq. Sanki filmlərdəki kimi idi. Şaxta Batrosun üstündə uçdu. Beləliklə həm biz, həm uşaqlar üçün sehirli Milad ruhu ilə dolu bir gün keçirdik. Hamısına birlikdə 3 uşaq üçün 100 euro xərcimiz çıxdı. Əgər belə vloqları xoşlayırsınızsa videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Növbəti vloqda görüşərik.